Yüreğim eşkuve düştü gözüne qan gəlib. O səbəb haqdan asılmağına fərman gəlib. Gülü ruxsarıva zülfün elə çəkmiş ki hücum, şühəda üstünə san ləhşəri üdvan gəlib. Səbəbim bilmişəm axır ki pərişanlığımın, çün könül mülkünə yar zülfü pərişan gəlib. Zülf ara gördüm üzün, səd şükür eybadı səba, səndən həx razı ola, qəlbimə iman gəlib. Duyaraq cövrüvi, tez səcdəyi şükür etdim ki, yarıdan şükür mənə lütf ilə ehsan gəlib. Hüsnüvə yoxdur müqabil söz ola mədhi üçün, neçə məddahı sözü hərzıvı hədiyan gəlib. Qeysidən sonraki Azər də düşüb səhraya, meşə içrə yenə də söz gezir insan gəlib.